Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Ve eşhedü en la ilahe illallah vahdehu la şerike leh. Ve tevellel salihin. Ve eşhedü enne Muhammeden abduhu ve resuluhu. Ve sallallahu aleyhi ve selleme salaten ve selamen daimeyn mutelazimeyn ila yevmiddin. Allahümme enfe'ani bime allemteni ve allimni ma yenfe'an ve zidni ilme. Demek kardeşler, çeşirik. 69. derse 68'də nə idi? Allahın adından ant içmək haqqında və sonra növbətində də keçdik ki, Allahın onun xəlq etdikləri qarşısında vasitəsi edilməsinin qadağan olması. Yəni ki, hansı ki, bir bədəvə rəbkəri deyir ki, Allahın elçisi suluqdan zəifləmiş evlad, uşaq, yəni acından ölür. Malqaramız hələş olur. Yəni orada vasitəsi yağdırmaq üçün nə deyildi? Nə deyirlər orada? Biz adətən deyir Allahdan xahiş edirik ki, o sənin qarşında şəfaət, yəni vasitəçilik etsin. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bunu qadağan eləyir. Hətta orada Subhanallah deyir. Yəni bu da onun bu məsələnin nə qədər əzəmətli, xatir baxımından əzəmətli olduğunu bildirir. Yəni ki, belə şeylə olmaması lazımdır. Orada Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, vay olsun sənə, sən bilirsən ki, Allah kimdir? Allahın ucalığı onun xəlq etdikləri qarşısında onu vasitəçi etməkdən çox-çox böyükdür. Yəni, məsələ necədir? Yəni, dəhşətli olduğu, yəni burada üzə çıxır. Onun isə məxluqdan xaliqə nədir vasitəçi olmur. Bu babda isə 69-cu babda isə şeyx gətirir ki, bab açaraq Bəbu məcə fi himayəti Mustafa sallallahu aleyhi və səlləm himət tuhidi və sədduh durğuş şirk. Peyğəmbərin sallallahu aleyhi və səlləm tövhidinin toxunmazlığını müdafiə etməsi və şirkin yollarının bağlanması haqqında. Bu səddüzrə qaydası da əslində səddüz zəriya gedir. Vaxta zərai, yəni ki, cəmdə sədd çəkmə qaydası. Yəni hansı ki, şirkə aparan yollara və yaxud da böyük günaha və yaxud da ki, asiliyə fərqi yoxdur. Səddüzəriya, yəni sədd çəkmə qayda olaraq gətirilir ki, ora aparan yolları bağlamaq. Bu qayda da yəni buradan götürülübdür. An Abdillah bin Şıxxir, bəzi rəvayətlərdə Şıxxir ola bilər, Şıxxir gəlir əslən burada. An Abdillah bin Şıxxir, qala intələqtu fi vafdi bəni Amirin ilə Rasulillahi sallallahu aleyhi və səlləm. Abdillah bin Şıxxirdən gəlir ki, biz deyir, bəni Amir nümayəndəliyi ilə, yəni bir qrup vafdi deyəndə nümayəndirəyən bir qrupla getdi Peyğəmbər sallallahu aleyhi və səlləmin yanına. Fəqulnə və dedik ki, əntə seyyiduna, sən bizim seyyidimizsən, yəni ağamızsan. Fəqal və Peyğəmbər sallallahu aleyhi və səlləm bunlara cavab verir, seyyidullah. Seyyid Allah subhanahu wa ta'alənin, təbərə və ta'alənin özüdür. Qulnə və əftaluna fadlən və əğzəmuna tuulən. Və biz ona dedik ki, onda sən bizim ən fəzilətlimiz və əzəmətlimizsən. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bunlara cavab verdi. Dedi ki, Qulu bi qavlikum. Siz öz sözünüzü deyin. Öz ifadənizi deyin. Əv bə'adı qavlikum və ya ifadənizə dediyiniz sözlərdə diqqətli olun. وَلَا يَسْتَجِرِيَنَّكُمُ الشَّيْطَانِ Yəni, şeytan sizi çəkib deyir, aparmasın. Hansı ki, zəlalət yoluna, pis yoluna və öz istədiyinə doğru aparmasın. Yəni, deyəndə öz sözünü deyin, sözünü danış. Yəni ki, əslən tərif olmaz. Yəni, deyəndə də öz sözünü deyin, yəni ki, şeytan səni yolundan azdıraraq aparmasın. Başqa bir hədisdə Anəs radiyallahu anhdan gəlir. Ənnən nəsən qalu. İnsanlar deyə dedilər. Yə Rasulallah. Ey Allahın Rasulü.
Ya hayrana ve bne hayrine. Yani ki, yaxşıların xeyirlərin ən xeyirlisi ve ən yaxşımızın, ən xeyirlimizin oğlu. Ve sonra dediler ki, ve seyyiduna ve bni seyyidine. Bizim ağamız ve ağamızın oğlu. Hansı ki tərif olarak bunu Peygamber sallallahu aleyhi ve selleme deyirdiler. Ve Peygamber sallallahu aleyhi ve sellem onlara cevap verir. Ya yuhannas, ey insanlar, qulu bi qavlikum, öz sözünüzü deyin. Ve la yestehviyennekum şeytan. Şeytan sizi yoldan çıxartmasın. Yani yestehviyennekum dedikte yadullukum mənasındadır. Yani zalalete aparmasın. Ana Muhammedun. Mən Muhammedem. Abdullahi ve Resulü, Allah'ın Resulü, kulu ve elçisiyim. Ve Resulü ve kuluyum. En yaxşı tercüme nedir? Allah'ın kulu ve elçisiyim. Mə həbbu, mən sevmirəm, istəmirəm ki, ən tərfəuni, məni qaldırasınız, fəvqa mənziləti, o mənzilə ki, əlləti ənzələni Allahu. Hansı ki, Allah'ın layık bildiğinden yukarı. Allah'ın koyduğu, yani mənim koyduğu mənzildən, ondan da, yani layık bildiği o mənzildən daha da yukarı kaldırmanızı sevmirəm. Yani ki, burada təbii ki, Peygamber sallallahu aleyhi ve sellemin necə təvazökar olduğuna nədir? Dəlildir. Şərhə gəldi. Şərh eləyərək buyurur ki, هنا تكلم على حماية التوحيد من جهة الأقوال قد تقدم طرق وباب حماية التوحيد من جهة الأفعال وحماية جناب التوحيد وجنابه هو جزء منه جزء منه Burada deyir, danışılan məsələ hansı ki, tövhidin toxunmazlığını, Peyğəmbər sallallahu əleyhi və səlləm tövhidin toxunmasını qorumağından. Hansı ki, burada ki, o şirkə doğru aparan yollardır. O tövhidin məhvinə Ona göre de aparır. Ve bununla da o sözle, o əməllə Peygamber sallallahu aleyhi ve sellem onun korunmasına neyini el atır. Bu bablarda hansı ki öncə də tövhidin qorunması haqqında nədir? Çeşdi. Məsələlər çeşdi. Və hədə bəbu fi həməd tövhid və ləhimə qeyru zət. Buradakı babda olan tövhidin toxunmazlığı o zat olaraq deyil. Zatda nədir? Qıraq olaraq. Ki, yəni ki, hansı ki, sifət olaraq o gəlmir ki, iminli tövhidi bu cür qorumaq. Şəxs olaraq nədir? Yəni, Peyğəmbər s.ə.v. ümumiyyətlə, yəni, bura qapı qoydu ki, yəni, tövhidin özünü qorumaq dedikdə, o baxımından deyil ki, yəni ki, tövhidi tutub saxlamaq, zat olaraq, sifət olaraq tutub saxlamaq deyil. Yəni, tövhidi qorunmaq deyəndə, yəni, hansı ki, şirkə aparan yollara nədir? Qapısı düzəriyə çəkmək, yəni, hansı səd çəkmək. Və hədə tərcümətə əbləğ fi mə yətəalləq bil təvhidə və fi mə yətəalləq bil əqvəl. Burada deyir tərcümədə, ən deyir, üstünü olan deyir, hansı ki, tövhiddən asılı olan söz və əməl, hansı ki, tövhid söz və əməllə, hansı ki, o İnsanı tövhidini məhv edir, insanı məhv edir. Onlara hansı ki səd çəkmək bu baxımdan, yəni əsas götürülür. Fərrasulü sallallahu aleyhi ve sellem həmə cənəbi tövhid və həmə həməhu min cəhədi qovl və əməl. Və buna görə də Peygamber sallallahu aleyhi ve sellem bu hərəkəti ilə, bu sözü ilə onu toxunmazlığını bildirdi və onu söz və əməllə qorudu. Hətta lə yuqaribun nəs, hətta deyir insanlar deyir, hətta lə yuqaribu nəs minə şirk və insanlar da deyir bu şirkə düşməsin deyə bunu nə deyə etdi və yəqafihi və onlarda bu baş verməsin və hədru min vəsaili və zərəihi l-musiləti iləyh və yədə min kəməli bələq və bu vasitələrdən həzr etdirdi, çəkindirdi ki ora aparan vasitələr belə olmasın və buna da bu səbəbdən deyir səd çəkildi Bu da onun kamilliyinə çatmasıdır. Və yaxud da kamilliyinin üstünlüyüdür. Tövhidin kamilliyinin üstünlüyü ki, bu yollarla kimsə, insanlar şirkə və ya
ora aparan yollarda, yollar onlarda baş verməsin. Anam dilinə bin şəxir qalı intellektu fi vafti bəni amir ilə nəbi sallam. Hədisə gəldikdə isə Abdullah bin Şıxın hədisinə bir qrup insanlar bəni amir nümayəndəliyi ilə Peyğəmbər sallam yanına getdik. Orada dedik ki, ey Allahın Rasulü, sən bizim seyidimizsən. Hədə min bəbi tavaidə xəvfən aleyhim minəl gülüv. Burada artıq Peyğəmbər sallallahu aleyhi ve sellemin orada onların cevap verilməsi seyyid Allah tabarakdan özüdür. Bu insan, yani Peygamber sallallahu aleyhi ve sellem özündə huluvun xofluğundan, huluvdan qorxaraq onda olan xofluğu üzə çıxartdı. Yani ki, həddaşma huluvdan qorxaraq dedi. Və illə, amma deyir, məsələyə gəldikdə isə, fə innahu seyyidu və ladu Adəm. O deyir, Adəm oğlanın seyyidi, nizəci hədisi də gəlir ki, yəni seyyidu Vələdu Ədəm, mən deyir, Adəm evlatlarının seyidiyəm. Lakin, buradakı əsas məsələ qulüvdan. Hansı ki, həndə aşmaqdan qorxaraq Peyğəmbər s.ə.v o xovu üzə çıxartdı, deyir onlara. Və qalə dəlikə təvaidən, bu da onun təvazükarlığına edən gəlir. Və ləəllə yəqa'u fi qulüv. Çünki deyir, o deyir, o şeyə düşmək, qulüva düşə bilər. Ona görə də qulüva düşməmək üçün düşmə deyə bunun təvazükarlığından isə o söz dedi. Və huvə dəlil və ənəhu izə qilə lil insan, bu dəlildir ki, insana deyir, o söz deyildikdə, əntə seyyidunə, sən bizim ağamızsan, və sər və iləx bu cür təriflər gələndə, yəni bəğə ən yəqul vacibdir ki, ona demək, seyyidullah, seyyid Allah subhanət aladır. Hətta lə yəqa fi qalbi şeyun minəl təəzumi, hətta deyir, o insanın qəlbində bir böyüklük, əzəmətlik, uluv, yekəxanalıq, təkəbbürlük, belə deyək, bu mənaları dərc edir, baş verməsin. Lə yəstəcəriyənəkum şeytan, şeytan sizi aparmasın. Yəni, nəyə? Lə yəcurrukum şeytan ilə mə lə yənbəqi. Hansı ki, lazım olan istədiyinə doğru aparmasın şeytan sizi. Ey, lə yəttəxidəkum cəriyən. Ey, risilən ilə mə yəbəxuhu ilə şirk və uluv. Hansı ki, o şeyə aparmaq ki, şeyx burada açıqlayır. Orada şirk və qulub baş verəcəkdir. Bu şeyləri aparmasın. Və lizəmu, əqvalım mu'tədə əbəl qasim, ya Rasulallah, ya Nəbiyyallah, və da'u ankum ləqvalləti qad tafdı ilə qulub. Və bunun üçün deyir, vacibdir ki, sözlərinizdə mütəmadi olaraq demək, onlara bildirir ki, yəni, ey əbəl qasim, yəni Peyğəmbərin kunyəsindən biri deyim, ey Allahın Rasulü, ey Allahın Peyğəmbəri, bu sözlər deyir, artıq qulubu neyir, silir, məhv edir. Bu cürə də Peyğəmbər sallallahu əleyhi və səlləm istəyi oydu ki, onlara bu cür müraciət, ona bu cür müraciət eləyəsən. Ey Allahın Rasulü, ey Allahın Peyğəmbəri və yaxud da Əbəl Qasim və sər və iləx. Lə istəhviyənəkum lə yuvaffiq. Mənası yəni lə yuvaqqiyənəkum. Yəni, vaqa feylindəndir, yuvaqqi annakum fit dalal. Yəni, siz zəlalətə düşməyəsiz. Lə yəstəhviyənəkum şeytan, yəni şeytan sizi zəlalətə salmasın mənasındadır. Nədə ki, Allah subhanahu və ta'ala buyurur, yə yuhər rəsul. Şirsəniz ki, müraciətdə necədir? Ey rəsul. Yə yuhən nəbi, ey Peyğəmbər. Subhanəlləzə əsrə bi abdih, öz qulunu. Şəhəsə amduhu və rasulü belə gəlir. Sonra gəlir ki, elhamdülillahi ləzə ənzələ abdihli kitab. Həmdə Allah'ın məxsur hansı ki, o öz quluna kitabı nədir nazil etdi. Yəni, bu cür şeylər müraciət olunubdur. Ona görə, ey seyyid, ey seyyidimiz, vəyət ağamız, ey dəhşətli xeyirlərin xeyirlisi, əfsəllərin əfsəli, ey onun əfsəl olan oğlu. Yəni, bu cür şeylər gəlməyibdir. Ona görə də Peyğəmbər s.ə.v. təvazükarlığından etdi, qulub olmasın deyə nədir, bunu dedi. Bunu dedi. Və gələcəkdə bu cür şeylərin qarşı asılmasa, böyük nədir, şirkə səbəb olardı. Vəl məxsus min hədə, burada deyə qəsd olunan əsasən bu babda, sədd u zərə illəti qadtu səlun nəs ilə təsəhulə ilə şirk. Burada sədd u zərə dedikdə, yəni bu məsələyə sədd çəkmə, qabağına sədd qoymaq, İnsanların asanlaşdıraraq şirkə təvəssül etməsidir. Qad təvəssülən nəs ilə təsahülət şirk. Fə innəhum inqalü ləhu, yə seyyidunə, əgər deyir, onu desələr ki,
Ey seyyidimiz. Ve gayrı zelik min elfaz elleti yeti biha nasul an. Hansı ki ey seyyidimiz, ey efsirler, nefsirler vesaire var ile bu tür lefzler hal hazırda bu dakika günümüzde var. Bunlar artık huludular. Fakat yecirruhum ila en ya'baduhu min dunillah. Az bu tür şeyler artık onları Allah'tan gayrisine ibadet etmeye yöneldir. Ve yed'uhu onu dua etmeye ve istagidhu ondan çöme istemeye ve yaz'umu ve iddia edirler ki ennehu ya'lemul gayb. Onlar o gaybi bilir. Ve gayrı zalik. Ser ve ilah. Ve gad fe'alu kema kâle sahibul barda. Bunu deyir eliler neyse ki barda sahibi o şahs. Ya ekramul halgi mali. Mən üçün hansı ki eydi yaradılanların ikram edəni. Yani hansı ki Peygamber sallallahu aleyhi ve sellem müracaat edir. Bu artıq nədir? Qulluv etməkdir. Ey ikram edən, ey necə və s. Hansı ki bu sifətlər Allah'a məxsusdur. Bu tür şeylərlə çağırmaq olmaz. Baxdı, məli, mən eşit, mənə yardım et və s. Və iləx. Bu şeylər artıq nəyə apardı? Qulluva apardı, oradan da şirkə. Vaqa fi qulub hatta qala an nebi sallallahu aleyhi ve sellem yanji yawmal qiyamah wa anna la ma la yanjihu nebi sallallahu aleyhi ve sellem fe innehu la yanji hatta bazıları gətirir ki ennehu yanji yawmal qiyamah o deyir həqiqətən də mənə deyir nicat tapdıracaqdı nicat verəcəkdi kim ki deyir onun nicatına nicat verməyinə yəni firavanlığına yetişməyibsə də o nicat tapanlardan olmayacaqdı. Böyük nədir qulubdur, bu da deyil nədir böyük xatalardandır. Və hədə min əzəm qulub. Bu deyil ən əzəmətli, ən böyük deyil qulubdur, hətta aşanmaqlardandır. Və qal, innəhu indəhu ilmul ləvhə vəl qələm. Hətta bəzilər bir qisimlərdə deyirlər ki, onda deyir lövhün elmi, yəni lövhün məhfuzun elmi, hansı qeyb elim, və deyir onun qələmi var. Və ənnəhum muttaliu ala kulli şey o şey hər şey onun üçün dedi açıq aydındır. Yəni bu hamısı böyük nədir? Xatalardır, böyük qulubdur, hətta şişdir. Ki desən ki lövh-i məhfuzun qələmi ondadır. Və ya lövh-i məhfuzu bilir və hər şey onun üçün açıq aydındır. Və hər şey onun üçün günəş olaraq belə onun üzərinə doğulub. Onun üçün məsələ nədir? Qeyb məsələlərdən gedir. Bunlar şeyx bunlardan misal gətirir ki bu şəxsə də artıq bunu edirlər. Fəl vacibu alə muslimə ən yəhfizə lisənə. Vacibdir ki, hər bir müsəlman öz dilini qorusun. Və yəqtasid fi qavlihi. Hansı ki, dilini bu şeylərdə qısaltsın. Səvan mə rəsul illəh sallallahu aleyhi və səlləm əvmə qeyri. İstəyir Peyğəmbər sallallahu aleyhi və səlləm olsun və istəyir başqasında. Və aleyhi təəddubun bi ədəb şəriyyəti fi əqval və əməl mə rəsul illəh sallallahu aleyhi və səlləm və salihinə və ləuləmə. İstəyir, ədəbli olsun, ərkanlı olsun Allahın şəriətində, sözündə və əməlində, hətta Allahın rəsulu və salihlər, hətta uləmələr, yəni alimlər belə olsa. Onlara nədir? Allahın şəriəti üzrə nədir? Ədəbli olmalıdır. Kimliyindən asılı olmayaraq, həddi aşmamalıdır. Hətta lə yəqa fi qulubi ləzi və qa fihi yəhud və nəsara. Hətta deyir, o yəhudi və nəsranların düşdüyü kimi o həddi aşmağa düşməsin. Qulubva düşməsin. Və vəsəluhum ilə mə əbadu və vəliyəhum və stəğəthu bi ənbiyəyhim və sələhəyhim və uləməhim. Hətta onlara deyir, o şey baş verdi. Onlar artıq övliyalarından kömək istəyib ona ibadət edirlər və peyğəmbərlərinə, salihlərə və s. alimlərə. Və qağu fi şirk ləqbə və bununla da onlar böyük şirkə düşdülər. O zəmb, o günah ki, əllədilə yuxfər, hansı ki, bağışlanmır. Ona görə də qardaşlar, insan hər bir halda diqqətli olmalıdır. Danışığında, necə şeyx buyurdu, ləfz dinini nədir, qorumalıdır ki, o şirkə, o xatiyyə düşməsin. Və fikir versəz ki, burada da müsəlmanlara müraciət edir ki, vacibdir ki, dilini qorusun. Qorunmasa, hansı ki, yahudi və nəsranların həddi aşmaqla qulluv etməklə bu şirkə düşdü. Şirkə düşməklə də artıq onlar peyğəmbərə, övliyalara və salihlərə
ibadət etdilər və hansı ki böyük günah sahibləri və böyük şirk sahibləri oldular və bununla da bilirsiniz ki o günah da bağışlanmır. Və fikir verirsiniz, hansı zəncir var idi, bağlana bağlana gəldi, sonunda Allah qorusun insanı məhv edir, nədir, cəhənnəmə yolladı. Allah qorusun. Allah subhanahu taala bizə eşidib faydalanlardan etsin. Subhanakallahumma və bihamdik, əşhadu an la ilaha illa ent, əstəğfiruka və etubu ilayk.